Hər vaxtınız xeyir, ATV Aktual efirdədir. Ermənistan-Azərbaycan dövlət sərhədində gərginlik səngimir. Ermənistan silahlı qüvvələrinin bölmələri Kəlbəcər rayonu ərazisində növbəti dəfə təxribat törədiblər. Mövqelərimizi atıcı silahlar və qumbaratanlardan intensiv atəşə tutublar. Azərbaycan ordusu adekvat cavab tədbirləri görür. Ümumiyyətlə, son günlər ermənilər Kəlbəcər istiqamətində gərginliyi davamlı olaraq artırır. Daha əvvəl qarşı tərəfinin açdığı snayper atəşindən ordumuzun giziri Fərman Yaqublu şəhid olmuşdu. Bölgədə vəziyyəti gərginləşdirməklə rəsmi İrəvan nəyə nail olmaq istəyir? Hadisələrin gedişatı bundan sonra necə ola bilər? Bu və digər məsələlər barədə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdürü Fuad Çırağovla söhbət edəcəyik. Fuad müəllim, xoş gəlmiş studiyamıza. Hər vaxtınız xeyir. Sizcə, niyə məhz Kəlbəcər və dövlət sərhədi? Ermənilərin bu istiqamətdə gərginliyi artırmaqda məqsədləri nədir? Çox yaxşı sualdır. Nəyə görə məhz Kəlbəcər? Bunun hesab edirəm ki, bir neçə səbəbi var. Birinci səbəb ondan ibarətdir ki, yəqin ermənilər bu istiqamətdə gərginliyi artırmaqla hesab edirlər ki, Azərbaycan ordusunun mövqelərinin ən zəif olduğu yer belə hesab edirlər ki, buradır. Yəni, bu coğrafi baxımdan belə qiymətləndirirlər? Yəni, həm qərbdən dövlət sərhəddi ilə Azərbaycan ordusu ilə Ermənistan ordusu belə deyək ki, təmas xəttindədir. Həm də Kəlbəcərin şərq istiqamətində Rusiya sülh məramlarını nəzarət elədiyi ərazilərdə də erməni silahlıları hələ də var. Yəni, həm qərbdən, həm şərqdən, digər tərəfdən, digər bölgələrdən, məsəl üçün Zəngilan, Qubadlı və digər rayonlardan fərqli olaraq, Kəlbəcərə gediş-gəliş oranın təchizatı hələlik, belə deyək ki, ermənilər hesab edir ki, zəifdir. Çünki iki yol var. Bir yol Rusiya sülh məramlarının nəzarət elədiyi yoldur, ərazidən keçir. Digər yol isə Ömər aşırımıdır. İndi həmin o istiqamətdə yeni yol çəkilişi davam eləyir. Ümumiyyətlə, birinci Qarabağ müharibəsi dövründə də Kəlbəcər istiqaməti Azərbaycan ordusunun ən zəif, coğrafi obyektiv səbəblərə görə ən zəif olduğu yerlərdən biri idi. Yəni, ermənilər hesab edirlər ki, bu istiqamət onlar üçün ən zəif yerdir, Azərbaycan ordusu üçün ən zəif yerdir. Həm də bu istiqamətdə hələ də demarkasiya olunmamış mövqelər tam təmas xətti hələ sovet dövründə də müəyyənləşdirilməmişdir. Bu post-faktum hələlik müəyyənləşdirilir. Biz o bilirik ki, Azərbaycan ordusu qarın əriməsindən sonra müəyyən mövqelərə indi çıxa bilir. Bu, bir hərbi strateji izahıdır, mən hesab eləyirəm. İkinci səbəb isə ondan ibarətdir ki, Kəlbəcər ümumiyyətlə Dağlıq Qarabağdakı bu ermənilərin planları üçün çox mühüm bir, vacib bir yeri. Açıq belə bir şey deyək, Kəlbəcər olmadan Qarabağ ermənilərinin gələcəyi yoxdur. Yəni, onların qondarma qurumunun hər hansı bir subyektinin, obyektinin onun gələcəyi yoxdur. Çünki su mənbələri buradandır. Yəni, vaxtı ilə biz bilirik ki, ermənilər Kəlbəcər ərazisindən Laçın dəhlizi ilə paralel ikinci yol çəkmişdilər. Bu yol daha əlverişli, daha yaxşı yol, artıq bu yol işləmir. Yəni, Qarabağa kommunikasiyaları çəkilib, oradan vaxtı ilə internet xətti çəkilmişdi, kabil xəttləri çəkilmişdi, artıq onları biz kəsmişik, yoxdur. Və belə deyək, burada su mənbələri ilə yanaşı, buranın kənd təsərrüfatı əhəmiyyəti var idi və burada çoxlu su elektrik stansiyaları var idi ki, orada vaxtı ilə xunta rejimi və Ermənistandakı müəyyən dairələr qeyri-qanunu olaraq buranın elektrik enerjisinin istismarından böyük miqdarda gəlir götürürdülər. Bundan kəsiliblər, yəni biz qabaqdan qış gəlir. Elektrik enerjisinə ehtiyac və tələbat yaranacaq. Yay dövründə isə suvarmada artıq görürük ki, istədikləri kimi, əvvəlki kimi o bölgənin su resurslarından istismar eləyə bilmirlər. Və gələn ilə artıq buna duruş gətirə bilməyəcək. Ona görə də
Kəlbəcər istiqamətini seçiblər. Ermənistan ordusu bu 44 günlük müharibədən sonra onsuz da həddən artıq zəifləyib. Demək olar ki, tamamilə darmadağın olub və bu təxribatlarla Ermənistan nəyi gözə alır? Yəni təxribatlarla nəyəsə nail olmağa inanırlarmı? Mövcud şəraitlə razılaşmırlar, barışmırlar, qəbul etmək istəmirlər. Bunu hamımız bilirik. Üç tərəfli bəyannamənin şərtlərini icra etməkdən imtina edirlər. Onu dəyişdirmək üçün biz görürük ki, müxtəlif formalarda mətbuata məlumatlar sızır. Bu yaxınlarda Cənab Prezidentin, misal üçün, Moskvaya səfərindən əvvəl çox maraqlı Moskovski Komsomolis, bir də Nizavisimaya qəzetada Fransanın üç tərəfli bəyannamənin şərtlərinin dəyişdirilməsi və yaxud yeni razılaşmanın imzalanması ilə bağlı, təşəbbüslərlə çıxış etməsi ilə bağlı iddialar. Mən iddia hesab eləmirəm, yəqin ki, Fransa tərəfi bununla bağlı müəyyən addımlar atıb. Çünki Fransanın Yerevandakı səfiri də buna bənzər bir tweet də atmışdı. Yəni, bu cür iddiaları təsdiqləyən tweet də atmışdı. Birinci odur ki, Azərbaycan nə deyir? Münaqişə bitib. Bu cür təxribatlar onlar göstərmək istəyirlər ki, münaqişə bitməyib. Yəni, eskalasiyada maraqlıdırlar. Bayaq qeyd elədiyim ki, Kəlbəcər istiqamətini ona görə hesab seçiblər ki, hesab edirlər ki, ən zəif istiqamət hələlik buradır. Kəlbəcərlə bağlı bir məqam da qeyd edeyim. Oradakı yüksəkliklər çox strateji yüksəkliklərdir. O yüksəkliklərdən təsəvvür eləyin, Naxçıvan görünür. Yəni, iki istiqamətdən bütün Ermənistanın ərazisinin böyük bir hissəsi atəş və vizual nəzarətimizdədir. Və sualınıza qayıdaraq qeyd edeyim kimi, göstərməyə çalışırlar ki, münaqişə bitməyib, eskalasiya davam eləyir, gərginlik davam eləyir. Buna görə də beynəlxalq hansısa qurumları, təşkilatları, dövlətləri bura məsələyə qoşularaq, üç tərəfli bəyannamənin şərtlərinə yeni dəyişikliklər etməyə cəhdlər, bunu qatmağa çalışırlar ki, prosesi pozsunlar, yenidən baxılmağa cəhd edilsin. Amma Azərbaycan tərəfi, kənar qüvvələr də bunda maraqlıdırlar ki, prosesdən kənarda belə deyək ki, qalıblar. Onlar da outside-da qalmaq istəmirlər və hər hansısa bir formada prosesə yenidən qayıtmaq istəyirlər. Azərbaycanın mövqeyi bir mənalıdır ki, münaqişə bitib, məsələ artıq Ermənistan və Azərbaycan arasında sülh sazişi imzalanmalıdır və münaqişənin nəticələri Azərbaycanı qane edir. Ermənistan isə qane etmir. O situasiya belə bir. Bəs bu vəziyyətə Rusiyanın münasibəti sizcə necədir? Yəni, bu razılaşmada əsas vasitəçi olan Rusiyadır və orada Rusiya prezidentinin də imzası var. Bəyannamə yenidən hazırlanarsa, kənar qüvvələrin təsiri ilə bəyannamədə hansısa bir dəyişiklik olarsa, bu eyni zamanda Rusiyanın bir vasitəçi kimi nüfuzuna da böyük xələl gətirməyəcəkmi? Bu, Nizavisimaya qəzetada, Komsomolskaya Pravdada bu məlumat, informasiya atılıb müzakirələr başladıqdan sonra Cənab Prezidentin səfəri oldu və bundan sonra Rusiya Prezidentinin köməkçisi Peskovun bir maraqlı ifadə, bir çıxışı oldu ki, Rusiya 10 noyabr sazişi çərçivəsində Avropa İttifaqının proseslərdə yegündə sülh yaradılması proseslərində çıxış etməsini dəstəkləyir və alqışlayır. Burada açar ifadə 10 noyabr razılaşmasıdır. Biz Cənab Prezidentin səfəri zamanı gördük ki, səfər çox yüksək səviyyədə keçdi. Azərbaycan tərəfi biz belə deyək ki, mətbuata bir diplomatik formada ümumi bəyanat verildi. Amma videolardan gördük ki, çox pozitiv formada keçdi və bundan sonra da Cənab Prezidentin Azərbaycana qayıdandan sonra qərb bölgələrinə səfəri zamanı əvvəl səsləndirilən fikirlərin bir daha qəti formada, qətiyyətlə təsbitini gördük ki, münaqişə bitib. Biz gördük ki, Azərbaycanın mövqeyində hər hansısa bir dəyişiklik yoxdur. Bu, o deməkdir ki, Rusiyada 10 noyabr sazişinin hər hansısa bir formada dəyişdirilməsinə və yaxud onun yenidən baxılması cəhdlərinə
cəhdlərinin əleyhinədir. Bu iki növbədə Rusiyanın imici üçün, belə deyək ki, əgər başqa variant olsa, Rusiyanın imicinə böyük bir ziyan olar. Çünki bu razılaşma ilə Rusiya ilk növbədə bütün dünyaya göstərdi ki, bir qanlı müharibəni, qanlı münaqişəni dayandıra bildi. Bu cür sülh yaradıcı obrazı ilə çıxış edə bildi. Bu məqam hal-hazırda Rusiya qərb qarşı durmasında bu imic Rusiya üçün çox vacib bir, mühüm bir məqamdır. Onun nüfuzu üçün çox vacib bir məqamdır. Ona görə də təsbit olundu. Ancaq buna baxmayaraq, yenə də biz görürük ki, Ermənistan tərəfi təxribatlara əl atır. Burada belə demək olar ki, iki variant meydana çıxır ki, erməni tərəfi ya bunu Rusiyada yenə də müəyyən dairələrin razılığı ilə bu təxribatları törədir. Belə deyək ki, bu məsələ artıq Rusiyanın problemidir. Rusiyadakı mərkəzi hökumətin problemidir ki, müəyyən dairələr ölkənin imici, nüfuzu üçün olan, vacib olan məqama ziyan vururlar. Və yaxud da ki, erməni tərəfi bunu Rusiyanın iradəsinə və istəklərinin əleyhinə edir. Bu isə artıq iki ölkə arasındakı münasibətlərin də çözülməli olan bir məqamdır. Elə siz də qeyd etdiniz, Azərbaycan Prezidentinin Rusiyaya səfəri zamanı mətbuata açıq olan hissəsində bir sıra məqamlar Azərbaycan tərəfindən çox müsbət qarşılanır. Məsələn, münaqişə ilə bağlı Putinin heç bir ifadə işlətməməsi, Dağlıq Qarabağ sözünü dilə gətirməməsi və digər Azərbaycan üçün müsbət məqamlar Ermənistanda yəqin ki, narahatlıq doğurmamış deyil və bu təxribatların da həmin o səfərdən dərhal sonra başlaması. Sizcə burada da bir əlaqə var mı? Əlbəttə, təbii. Siz haqlısınız. Bununla bağlı məhz bu pozitiv notlarda səfərin yekunlaşması və sizin dediyiniz məqamların ortaya çıxması Ermənistanı çox narahat eləyən bir məqam oldu və bundan sonra bu təxribatların baş verməsi də ona görədir ki, həm Rusiya və həm də digər tərəflərə hamıya göstərməkdir ki, münaqişə sübut eləməyə çalışırlar ki, münaqişə bitməyib, onun aktiv fazası bitməyib, yəni gərginlik qalmaqdadır və Minsk qrupu mu və yaxud hansısa bir üçüncü tərəflər mi, hər hansısa bir qüvvələr mi prosesə qoşulmalıdır və 10 noyabr razılaşmasına yenidən baxılmalıdır. Ermənistan hal-hazırda belə deyək ki, bu qəbul etdiyi şərtləri əvvəllər olduğu kimi dəfələrlə qəbul elədiyi şərtləri və öhdəlikləri yerinə yetirməkdən boyun qaçırılır. Bu cür ara sıra baş verən atışmalar sizcə daha geniş miqyaslı bir əməliyyatlara çevrilə bilərmi? Və bu baş verən hadisələrə, xüsusilə Kəlbəcər istiqamətində, Rusiya sülh məramlılarının yanaşması necədir? Sizi qane edirmi? Ermənistanın iri miqyaslı hərbi əməliyyatlar keçirməsi üçün böyük bir potensialı qalmayıb. Yəni, biz İkinci Qarabağ müharibəsi dövründə məhv edilən hərbi birliklər, hərbi texnika, müdafiə istehkam sistemləri, 30 il ərzində yığılan silah, sursat. Biz gördük ki, bu sıradan çıxarıldı. Cənab Prezident də qeyd elədi ki, Ermənistan ordusu məhv edilib, yoxdur. Yəni, bu cür təxribatları həyata ki, yəni, böyük iqri miqyaslı müharibə üçün Ermənistanın hər hansısa bir, ən azından çox qısa və orta vadədə belə bir potensialı yoxdur. Eskalasiya gərginliyi saxlamaq və Azərbaycanı təxribata çəkmək mi? Bəli, buna cəhd edə bilərlər və biz görürük ki, edirlər və yəqin ki, də edəcəklər. Məsələ, biz görürük ki, artıq Azərbaycan-Ermənistan sərhəddində cərəyan edir və bu o deməkdir ki, biz ötən müddət ərzində xüsusilə Qaragöl ətrafında olan mübahisələr ətrafında gördük ki, dəfələrlə Ermənistan tərəfi o DKB-ni, KMTM-ni belə deyək ki, prosesə qoşmağa çalışdı ki, münaqişə Ermənistan ərazisində davam edir. Biz bu yaxınlarda Rusiya Dumasının deputatı Kalaşnikovun bununla bağlı mövqeyini də gördük. Ermənistanın nota verməsi və bunu kəskin reaksiyasında gördük və bu cür təxribatlarla Azərbaycanı bilirlər ki, belə deyək də,
Azərbaycanın müəyyən məsələlər, Ermənistanın ODKB-yə üzv olması məsələsi böyük ən vacib maneədir ki, Ermənistan ərazisinə daxil olaraq, preventiv olaraq özünü müdafiə haqqından irəli gələrək həmin o nöqtələri, deyək ki, Azərbaycan ordusuna narahat edən məntəqələri sıradan çıxardı, məhv edib, deyək ki, geri qayıtsın. Bilirlər ki, bunu edə bilmirik və gizləniblə bir çətirin arxasında, açığını deyək. Və bu çətir olmasaydı, açığını deyək, müharibə 44 gün deyil, 4 gün davam edə bilərdi. Naxçıvan qarnizonu çox qısa müddət ərzində biz, belə deyək, hərbi əməliyyatları Qarabağ cəbhəsində yox, böyük, bilirdilər ki, ən böyük hücum, ən böyük hərbi əməliyyatlar orada olacaq. Çünki o ərazi ODKB-nin yurisdiksiyasına daxil deyil. Ancaq bu Naxçıvan istiqaməti və yaxud Şimal istiqaməti, Qazax istiqaməti bura ODKB-nin yurisdiksiyasına da Azərbaycan tərəfi daxil ola bilməyəcək. Ancaq bu müqavilə olmasa, müharibə çox daha qısa bir müddətə bitə bilər. İndi də bax, buna bənzər bir formada Azərbaycanı belə deyək də, sərhədi keçməyə məcbur eləmək istəyirlər. Təhrik etmək istəyirlər, bəli. Aydındır. Bu gərginliklər, bu ara sıra baş verən atışmalar təbii ki, sülhü yubadır. Ermənistan da elə açıq şəkildə yekun sülh sazişini imzalamaqdan yayınır. Belə bir vəziyyətdə Ermənistanı yekun sülh sazişini imzalamağa hansı formada məcbur edə bilərik? Azərbaycan öz əlində olan bütün rıçaqlardan, vasitələrdən Ermənistanı sülhə məcbur etmək üçün indiyənə qədər istifadə edib. 27 keçən vətən müharibəsi başlayana qədər Ermənistan bütün regional infrastruktur layihələrindən təcrid edilmişdi, izolyasiya edilmişdi, Ermənistan dalana çevrilmişdi və Azərbaycan rəhbərliyi də bunu gizlətmirdi ki, bizim siyasətimiz budur, biz Ermənistanı təcrid edəcəyik, izolyasiya edəcəyik və biz buna da nail olduq. İkinci mərhələ, belə deyək ki, hərbi əməliyyatlarla öz ərazimizdən işğalçı qüvvələri çıxartdıq. Burada, belə deyək, artıq gəlirik bundan əvvəlki sualınıza. Sülhə məcbur etmək üçün müəyyən bizim artıq qırmızı xətlərə gəlib çıxmışıq. Amma bizim əlimizdə yenə də Ermənistanı izolyasiya etmək, bu dalan vəziyyətində saxlamaq demək ki, təzyiq vasitəsi əlimizdən qalıb və bunu bizim əlimizdən heç kim ala bilməz. Bu müddət ilk növbədə bu infrastrukturla yol nəqliyyatın açılmasında Ermənistan maraqlı olmalıdır. Bu nəqliyyat dəhlizləri olmadığında Azərbaycan qarşısına qoyduğu bütün strateji, belə deyək ki, layihələri icra edib. Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Qars. Yəni, Azərbaycan dalana çevrilmiş ölkə deyil. Şimal-Cənub layihəsi var. Azərbaycan nəqliyyat qovşaqlarının kəsişdiyi bir nöqtəyə, bir mərkəzə çevrilib. Əgər Ermənistan sülh imzalamaqdan imtina eləsə, izolyasiya vəziyyətində qalacaq. Belə deyək ki, 5 ildən sonra, 10 ildən sonra indiki vəziyyətdən daha ağır vəziyyətdə olacaq. Təşəkkür edirəm. Çox sağ olun studiyamıza gəldiyiniz üçün. Minnətdaram. Siz sağ olun. ATV Aktualdan bugünlük bu qədər. Yenidən görüşmək ümidi ilə hələlik.